Azərbaycan idmançıları növbəti uğura imza atıblar. Bu dəfə idmançılarımız Amerika Birləşmiş Ştatlarının Los Angeles şəhərində keçirilən Ümumdünya Xüsusi Olimpiya oyunlarında 8 qızıl, 6 gümüş və 2 bürünc olmaqla 16 medal qazanıblar. Amerika Birləşmiş Ştatlarının Los Angeles şəhərində keçirilən Ümumdünya Xüsusi Olimpiya oyunlarında iştirak edən Azərbaycan nümayəndə heyətinin şərəfinə ölkəmizin Los Angeles-dəki baş konsulluğu tərəfindən tədbir keçirilib. Tədbirdə çıxış edən baş konsul Nasimi Aghayev Azərbaycanın belə bir mötəbər yarışda iştirakının önəmini vurğulayıb. Bildirilib ki, yarışın ilk günlərindən Azərbaycan idmançıları uğurlu nəticələr göstərməyə başlayıb. Vurğulanıb ki, dövlət başçısının rəhbərliyi altında Azərbaycan həm də qabaqcıl bir idman ölkəsinə çevrilib. İyunda keçirilən Bakı 2015 birinci Avropa oyunlarının yüksək səviyyədə təşkili bunu bir daha dünyaya nümayiş etdirdi. Azərbaycan nümayəndə heyətinin rəhbəri, Azərbaycan Xüsusi Olimpiya Komitəsinin sədri Şahin Əliyev idmançılarımızın sözü gedən yarışda artıq 8 qızıl, 6 gümüş və 2 bürünc olmaqla 16 medal qazandıqlarını qeyd edib. Bildirilib ki, bu uğurların arxasında Azərbaycan prezidentinin idmanın inkişafına hər tərəfli dəstəyi dayanır. Beverly Hills şəhərinin sabiq meri Delshad isə çıxışında Azərbaycanın bir çox sahələrdə dünya üçün nümunə ola biləcək xüsusiyyətlərə malik olduğunu diqqətə çatdırıb. Müxtəlif dinlərin və millətlərin Azərbaycanda dinç və qarşılıqlı ehtiram şəraitində yaşaması yüksək qiymətləndirilib. Bu tədbir çox böyük önəm daşıyır, çünki biz xüsusi olimpiyaçıların əldə etdikləri nailiyyətləri qeyd etmək üçün toplaşmışıq. Onların qazandıqları uğur çox böyükdür. Xüsusi olimpiyaçılar 8-i qızıl olmaqla 16 medal qazanıblar. Bununla da idmançılar ölkələrinin adını uca etmiş və hər kəsin onlarla fəxr etməsinə nail olmuşlar. Azərbaycanı təbrik edirəm. Mən bu tədbirdə iştirak etdiyimə görə çox şadam. Burada olmağımızın əsas səbəbi Los Angeles-ə təşrif buyurmuş Azərbaycan xüsusi olimpiyaçılarına təbrik etməkdir. Sevindiricidir ki, qızıl medalların sayı çoxdur. Bu, onu sübut edir ki, Azərbaycan bir çox sahələrlə yanaşı idmanda da ən öndə gedən ölkələrdəndir. Azərbaycanın dostu olmaqdan qürur hissi keçirirəm.